Karantin qaydalarını pozaraq övladına toy edən sabiq deputat İlham Əliyev və qudası Rövşən Mustafayev azadlığa buraxılıb. Məhkəmənin qərarı ilə İlham Əliyev və qudası Rövşən Mustafayev 211.1-ci maddə ilə 15 gün həbs edilmişdi. Qeyd edək ki, sabiq deputat İlham Əliyev Ramiz Mehdiyevin kürəkənidir. Uzun müddət idi 15 gün. İmkanımız olub, tapasız kim o videoları, qərəzli videoları ötürüb mediyaya maraqlanmışsınız. Onda mən sizə deyərəm də, mən sizə deyərəm. Deməli, filarmoniyanın direktoru, gedin oturun maşında. Filarmoniyanın direktoru Muradad Gözəlovun yoldaşı, Azərbaycanı Eurovision'da təmsil edən Aysi, bu qərəzli videoları çəkib müxalif sayta ötürüb. Sual yaranır ki, bunun səbəbi nədir? Mən çox düşünmüşəm bu haqda və bundan sonra da araşdırmamı aparacağım. Bu sabotajdır. Bu akademik Ramiz Mehdiyevə qarşı sabotajdır. Onu cəmiyyət qarşısında nüfuzdan salmaqdır. Bilirsiniz, əgər bu gün Murad dostuna xəyanət edirsə, sabah xalqına, dövlətinə xəyanət edə bilər. Mən niyə buna qərəzli video deyirəm? Çünki o axşam orada Abel Məhərrəmov badə qaldırıb söz deyəndə möhtərəm cənab prezidentin fəaliyyəti haqqında yüksək fikirlər söyləmişdi. Onun şərəfinə, onun sağlığına badələr qaldırılmışdı. Ulu öndərimiz Heydər Əliyev haqqında orada fikirlər söyləmişdi. Ruhuna rəhmətlər oxunmuşdu. Abel Məhərrəm 11 cümləsini mən təkrar eləyim. Kiçikdən böyüyə bütün Azərbaycan xalqı bilir ki, Azərbaycanın qurucusu Ulu Öndər Heydər Əliyev. Əgər o olmasaydı, Azərbaycan adlı dövlət bəlkə də yer üzündə olmazdı. Və sonra da Ramiz Mehdiyevin fəaliyyəti haqqında fikirlərini söyləmişdi. Mən sual verirəm ki, bəs niyə o fikirlərin heç biri videoda görünmür, ancaq Ramiz müəllim haqqında deyilən fikirlər görünür. Çünki bu qərəzli çəkiliş idi. Bu əvvəlcədən hazırlamışdı ki, bax bunu bu formada çəksinlər. Orada söylənilər fikirlər, möhtərəm cənab prezident haqqında, Ulu Öndər haqqında söylənən fikirlər verilməz. Ramiz müəllimin haqqında qara yaxma kampaniyası aparan Fəzail Ağmalı və onun kimi 4-5 xırda ünsürlər, bu onların əlinə girəbə kimi düşdü, bəhanə kimi oldu. Amma onlar yadlarından çıxarıblar ki, Ramiz Mehdiyev kimdir? Ramiz Mehdiyev hələ Ulu Öndər Heydər Əliyev SSR-i dövründə Moskvada Nazirlər Sovetinin birinci mavini vəzifəsində çalışanda Azərbaycanda onun görən gözü və eşidən qulağı olub. Müstəqillik dövründə Ulu Öndərimiz Azərbaycana rəhbərlik eləyəndə Ramiz Mehdiyev ona sədaqətlə xidmət edib. Cənab Prezident İlham Əliyev baş nazir vəzifəsini daşıyanda, sonra xalqımız tərəfindən prezident seçilən gündən ta bugünkü günəcən ona sədaqətlə xidmət edib. Ramiz Mehdiyevin sadiqliyi aksiomadır, ispata getmir. Nəinki Ramiz Mehdiyevin, eləcə də onun bütün ailə üzvləri bu hakimiyyətə sadiqdirlər və ölənəcən də sadiq qalacaqlar. Mən cürət edib buradan cənab prezidentin qarşısında, çox hörmətli Mehriban xanımın qarşısında, cəmiyyətimiz qarşısında üzr istəyirəm. Baladır. Qız övladıdır. Hisslərimi cilovlaya bilmədim. Mümkünsə məni bağışlasınızdır. Sabiq deputat öz növbəsində təhdidlərindən də qalmayıb. O bildirib ki, onun haqqında yalan məlumat yayan saytları tapıb cəzalandıracaq. Bir də sonda, bir dəqiqə söndürün. Sonda bir sayt var, hansı ki
mənim fotomu verib saytda və altından yazıb ki, kefim kökdü, kefimi pozmayın ya pozmuram, başını bırakın ya boşduyun. Mən o sayta buradan xəbərdarlıq eləyirəm. Əgər iki gün ərzində mənim o dediyim sözləri, audio yazılışını mediada verməsə, mən onları tapıb cəzalandıracağım. Demokrat az saytı isə öz növbəsində İlham Əliyevin məlum səsiyasını paylaşıb. Vasif, bəli, mənim kefim yaxşı deyil, Vasif. Bəli, bəli, mənim. Mənim də kefim yaxşıdır. Gel kefiniz yaxşı qalsın. Yaxşı olsun, olsun mənim, mənim. Burası da bunu siyasiləşdirirlər, İlham Əliyev. Ya, Vasif. Başın bırak geçsin. Ne olacak olacak. Her şey kaydasınlar. Davay. Ha, onda cevap vermek istemiyorsunuz da. Hiç ne vermek istemiyorum. Hiç ne istemiyorum. Yaxşı canım.